Kameranı da nəzər. Sağ olun, çox sağ olun. Hə, vağzalı ucalır, buyurun əyləşin. Sağ olun, təşəkkür eləyirəm. Allah xoşbəxt eləsin. Bəli, hörmətli məclis əhli, bilirsiniz ki, bugün Xalatala kəndi toylu vüsatlı bir gün yaşayır. Demək, Xalatala kəndi Mehdiyevlər ailəsi, Yeni Şərif kəndi Bağmanovlar ailəsi ilə yaxından qohum olur. Subaylarının toyunu, düyününü görürlər. Allah mübarək eləsin, Allah xoşbəxt eləsin və bu toya şahidi eləyən sizlərin hər birinin Allah subaylarına toy, düyün nəsib eləsin. Bugün əlbəttə məclisimizi rayonumuzda, respublikamızda, regionda geniş həyat yolu keçməklə dadlı, duzlu, ləzzətli insanların qələbinə yol açan Avar, Azərbaycan, Türk, digər xalqların mahnı və rəqslərini populyar zirvədə ucaldan Ulduz İnstrumental Ansamblı Maestro Hüseyin müəllim başda olmaqla məclisimizin musiqi çələngini bəxş edirlər. Mən ansamblda Elmir qardaşa, Zeynəddinə, İslama və səs rejissoru Məhəmməd müəllimə təşəkkür eləyirəm. Allah ömür versin. Və qeyd eləyim ki, bugün bu toyun, bu düyünün mahnı çələngini yaşadığımız Xalatala kəndi, Qabaqçöl, Avar xalqının məskunlaşdığı bir ərazidir. Demək, Zaqataladan avar xalq mahnılarını yüksək koloritlə ifa etmək qabiliyyəti olan xalqımızın sevimlisi, şirin səs üslubuna malik, demək Məhəmməd Burcayev səsləndirir. Xoş gəlmişsiniz. Can sağlığı, uzun ömür arzulayıram və eyni zamanda həm avar, Azərbaycan, Türk xalq mahnılarını özünə məxsus şirinliyi ilə efirə vermək qabiliyyəti olan bizim müğənni, demək müğənnimiz Aybəniz xanım iştirak edir Zaqataladan. Xoş gəlmişsiniz deyirəm Aybəniz, yorulmayasınız. Həmişə Balakəndin sevimlisi olmuşsunuz. Bugün də bu ünvanı ucaldırsınız. Təşəkkür eləyirəm. Və qeyd eləyim ki, toyun düyünün bir də gözəlliyi onun video salnaməsidir. Balakənd rayonunun tarixində böyük həyat yolu keçən peşəkar, öz peşəsinin vuruğunu, novator, qabiliyyətli rejissor Anar Üzeyroğlu bugün mövsümüzə xidmət eləyir. Rejissor kimi təşəkkür eləyirəm. Operatorlarımızdan əlbəttə xaricə yenə kranda Anara yorulmazlıq, can sağlığı, uzun ömür arzulayıram. Və zalın, sarayın, yəni foto xidməti də var. Ondan istifadə etsəniz, bu da demək bu nəsil üçün, bu toydan ailənizə bir böyük xatirə olar. Beləliklə məclis idarə ediləcək heyətlə sizə bəlli oldu. Toyumuz elan etdiyim kimi elə Xalatala kəndinin oğlu yetirməsi, deyim ki, Rusiya-Azərbaycan münasibətlərində geniş həyat yolu keçən yüksək dadlı duzlu xörəkləri, əvəz edilməz Kafkas şaşliki və digər məclis üçün tədarük görülən demək məhsulları istehsal etməklə xüsusi xidmət, mədəniyyət bəxş eləyən Grand Palace rəhbərlik Şamil Qəbiyev başda olmaqla bütün mən işçiləri, aşpazları, ofisiantları alqışlayıram. Çətin, şərəfli işlərində uğurlar arzulayıram. Məclis idarə ediləcək heyət tərəfindən sizə bəlli oldu. İndi qalır toyu başlamaq. Bəli, Mehdiyevlər ailəsində ilk nübar toyudur. Diana xanımın ailə həyatının sevinci bu gün yüksək zirvəyə ucalıb. Mən ata-ananı yeri gəldikcə təbrik eləyəcəyəm. Arzum budur ki, Diana xanım, quracağınız ailə Ramazan bəy ilə birgə sizə elə bir ömür, elə bir həyat, elə bir yenilik bəxş eləsin ki, quracağınız ailədən ilk öncə özünüz razı qalasınız. Dünyanın şirinliyi məhəbbətdir. Biri-birini başa düşməklə səbirli, təmkinli olaraq həyat yollarında qoşa addımlamaqdır. Bax, bu yolda mən sizlərə uğurlar arzulayıram. Əbədi və solmayan məhəbbətinizlə həmişə bir-birinizə səbir, təmkin göstərərək talenin bəxş edəcəyi evlad şirinliyini yüksək mədəniyyətlə böyüdərək ata, ana zirvəsinə ucalmağınızı ilahi qüvvədən arzu eləyirəm. Deyir də söz tapa bilərmi saz ürəklərə, mizrab asta-asta telə dəyməsə, söylə açılar mı qönçə, heç bircə dəfə bülbülün nəfəsi gülə dəyməsə. Bəli, Diana xanım, Ramazan bəy, mən arzum budur ki, məhəbbətiniz qocalmasın, xoşbəxtlərin xoşbəxt olasınız. Sizə can sağlığı, ailə səadət, xoşbəxtlik arzulayıram. Və elan edirəm, Elşad özü Qabaqçöldə, digər bölgələrdə, toylarda iştirak eləyən insandır. Çox ləzzətli, gözəl süfrə təşkil eləyib. Buyurun, iştahla ləziz xöylərdən dadın. Hamınıza könül xoşluğu, gözəl istirahət arzulayıram. Və səbəbkarların məhəbbət bayramını işıqlandırmaq üçün sözü mən populyar Ulduz İnstrumental ansamblına verirəm. Eşq olsun, buyurun. Eşq olsun. kalbim senin, ömrüm senin. Yıllar geçse ölmeyecek bende sevgin. Ruhum senin, kalbim senin, ömrüm senin. Yıllar geçse ölmeyecek bende sevgin. Bir şarkısın sen, ömür boyu sürecek dudaklarımda, yıllarca düşmeyecek. Bir şarkısın sen, ömür boyu sürecek dudaklarımda, yıllarca düşmeyecek. Sağ olun, çox sağ olun, təşəkkür eləyirəm. Allah xoşbəxt eləsin. Bəli, hörmətli məclis əhli, bugün bu toylu büsatlı gündür. Ailənin ilk sevinc ulduzu parlayır. Mənim talidin arzum budur ki, nə qədər ki onlar həyatda iz qoyub gediblər, demək böyüklər, yəni dediyim baba, nənələr unudulmamalıdır. Belə bir gündə onlar yada düşməli və onların ruhlarını şad edə biləcək bir neçə cümlə qeyd olunmalıdır. Mən əlbəttə Diana xanımın şəxsində rəhmətlik Mehdi babanı, rəhmətlik Bəsirət nənəni, rəhmətlik Kamil babanı, rəhmətlik Pidimat nənəni yada salıram. Allah onlara qəni-qəni rəhmət eləsin deyirəm. Qəbirləri nurla dolsun, ruhları şad olsun. Onların qoyub getdiyi ömrü yaşadan, işıqlandıran ata, ana demək xeyir duasını qazanaraq bugün ilk evlad toyu, ilk evlad şirinliyi görən əlbəttə mən valideynlərə tərənnüm eləyirəm. Ata, ata əvəz edilməz varlıqdır. Atanın qədrini bilən hər bir evlad dünyada xoşbəxt olur. Ana ailənin tərbiyə keşiyidir, keşikçisidir. Ananın tərbiyəsini, ananın verdiyi demək öy dərslərini qəbul eləyən hər bir qız, oğul həyatda xoşbəxt olur. Mənim arzum budur ki, Elşad ata və demək Fəridə ana yaxına gələsiz. Bugünkü gündə sizin demək yaşadığınız devrin bütün çətinliklərini arxada qoyaraq evlad şirinliyi üçün bax belə yüksək səviyyəli Grand Palace kimi bir şadlıq evində o ailənizin ilk nübarının toyunu görürsünüz. Yaxına gəlin. Elşad, Fəridə xanım siz də yaxına gəlin. Və mən Ramazan bəyi böyüdüb boya başa çatdıran əlbəttə Əsədullah atanı, Şəmsiyyət ananı təbrik eləyirəm. Onlara göz aydınlığı verirəm. Elan edirəm ki, demək Ramazanın qovuşduğu ailə Xalatala kəndində, rayonda, respublikada, hətta Elşadın son dövrdə fəaliyyət göstərdiyi Rusiyada belə tanınmış bir ailədir. Elşad duz çörək qədri biləndir, kişilik, qeyrət simvolunu yaşadan bir atadır, yoldaşdır, dostdur, qardaşdır. Mən bunun canlı şahidi olmuşam və bu sözləri efirə vermək üçün mənim əlimdə kifayət qədər imkan var. Deyirəm Elşad, ömrünüz, gününüz ötsün kədərsiz. Hamının nəsibi səadət olsun. Atanın, ananın arzusudur toy. Bundan sonra geri qalan balalarınıza da toy qismət olsun. Təbrik eləyirəm, göz aydınlığı verirəm. Can sağlığı, uzun ömür. Qızınızdan, qızınızın köçdüyü ailədən, yaradacağı ailə imarətindən razı qalan valideyn olasınız. Alqışlayıram. İndi eşidək atanın ilk toyda, qız toyunda balasına xeyir duasını. Buyur. Sağ ol Fərhad müəllim. Mən birinci növbədə bütün qonaqları salamlayıram, xoş gəlibsiniz. İkinci növbədə mən qızımı uzun ömür, can sağlıq, həyatda nə qədər ürəyində arzular var, arzulara naim olsun. Təbrik edirəm qızım. İndi isə ana ürəyini. Görək, Fərdə möhkəm dur, nə olub sənə? Bilirəm, sevinc yaşlarıdır. Diana, xoşbəxt ol. Korotki yasna. Allah xoşbəxt eləsin. Bir daha göz aydınlığı verirəm. Ailənizə uğur, sevinç nəsib eləsin ilahi. Və məclisin nəzərinə çatdırıram ki, ilk evlad toyudur. Yalnız valideynlərin sağlığı savaşlı olacaqdır. Qəşəng bir... Ha, üzr istəyirəm, bağışlayın. Demək, Əsədullah kişi yəqin üzürlü səbəbə görə gəlməyib. Onun ömürgün yoldaşı, bəy anası Şəmsiyyət ana buradadır. Buyur. Təbrik edirəm. Xoşbəxt olsunlar. Oğullu, qızlı olsunlar. Bir-birlərini başa düşən olsunlar. Çox sağ olun. Diana, yaxına gəl görüm. Sən əlində təravətli güllə, çiçəklə valideynlərini təbrikə gəlmişsən. Halaldır, bir alqışlar gəlsin ürəkdən. Eşq olsun. Allah ailə məhəbbətinizi çox görməsin. Şirin, mənalı ömür keçirəsiniz. Sözün var mı Diana? Ha, oldu. İndi isə gəlsin qəşəng bir musiqi. Valideynləri alqışlayırıq. Yalnız bu sağlıq savaşladır. Bundan sonra savaş olmayacaq. Hə. Düşüncesi anamı məhveder. Yuxusuz geceler bizim üçün çektin zulümler. Heç için olmuşam, her için almışam. Heç için olmuşam, her için almışam. Özümü sevdirim, kəməndə salmışam. Özümü sevdirim, kəməndə salmışam. Qəlbimin arzusu, sevirəm doğrusu. Qəlbimin arzusu, sevirəm doğrusu. Sən onun olsusun, dəli ceyranımdır. Sən onun olsusun, dəli ceyranımdır. Ne güzel kanımdır, o benim canımdır. Bir dəqiqə, bir dəqiqə xahiş edirəm. Qardaş, biz Azərbaycanda yaşayırıq, Azərbaycanlıyıq. Məktəblərdə də Azərbaycan dilində tədris olunur dərslərimiz. Ancaq toyda, düyündə Respublikada da hüquq veriblər ki, hər bir xalq öz mədəni ənənəsini yaşada bilər. Avar xalqının yetirmələrisi bir yerli hava gəlsin. Buyurun, Elşad. Buyur. Çox sağ olun. Həmişə belə mehriban, səmimi olasınız. Gənclərin nümunəvi ailə həyatında püxtələşməsi üçün valideyn demək tribunasını həmişə öz əlinizdə saxlayasınız. Allah arzunuza çatdırsın. Mən xahiş edirəm, Diana xanımın yeganə qardaşı Şamil. Şamil yaxına gəlib. Bay maşallah, Şamil hazırlıqlı gəlib. Şamili alqışlayıram. Bacılarından Dinara və Zarema yaxına gəlsinlər. O cümlədən də Ramazan bəyin qardaşı Şamil, iki qardaşın bir bacısı Məryəm. Siz də yaxına gəlin. Şamil, sözüm var. Nana xoşbəxtiyə dundur hizamğa naqsı. Hay maşallah, Allah sohbet. Nana xoşbəxtiyə. Nana xoşbəxtiyə. Təbrik olsun, xoşbəxtlik. Hamını salamlayıram. İlk öncə qızımızın valideynlərini təbrik edirəm. Diana, bu dünyada hər kəs xoşbəxtliyə layiq deyil. Ancaq sən xoşbəxtliyə layiqsin. Təbrik edirəm, xoşbəxt olsun. Çox sağ olun, Allah ömür versin, xoşbəxtləri xoşbəxt olsun. Qardaş bacıların şərəfinə gəlsin qəşəng musiqi. Buyurun. سدرسي بايقا قلوب خلدم عسر غموري نسمي عنب الورا سدرسي بايقا قلوب خلدم عسر غموري نسمي عنب الورا عسو غلا بايقا وني بمعردا شميس أخوشي خليني دورا عسو غلا بايقا وني بمعردا شاميني تاخذ شين خليني دورا شامي اوه شامي شامي ما شامي اوه شامي إمام شامي Hurma Şalu pişe gesi bugo duru çoroko Şara hece bugo yasay regreha Duru in'a dayımını yıka raladasa Şara hece bugo yasay regreha Duru in'a dayımını yıka raladasa. Betsinay Gigay mu Malika Malika Gigay bunun Betsinay Gigay bunun Halimay Gigay mu Malika. Janisa, Janayat şu yadile. Şegi humer kralada. Huri baktun kan hece. Şegi humer kralada. Huri baktun kan hece. Betsinay gi gohay, Adinay, Mus'adinay gohay. Erenaygi, Hasanaygi gohay, Çalukaygi, Çerkezaygi gohay. Gidayali goduye, tuotule bukarav, Ratallahe patala, ane dukhe vachkarav. Gidayali goduye, tuotule bukarav, Ratallahe patala, ane dukhe vachkarav. Oh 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 oh, diri berav dersi, vay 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 vay, digav şergesi. Oh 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 oh, diri berav dersi, vay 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 vay, yurmaz o şergesi. Hey! Allah xoşbəxt eləsin, cəmi subaylarımız üçün olsun. Qardaş, bacı ünvanını Maqa, siz burada, ay Maqa, bir dəqiqə, yoldaş Burcayev, xeyr ola, məclis buradadır. Dir Emin mahnısını istəyirlər. Gəlsin Dir Emin. olun. Təşəkkürlər, Allah razı olsun. Bəli, Allah hamının arzusuna çatdırsın. Bugün toydur, büsatdır. Hamı demək bu ailənin sevincini qəbul edir. Və bugünkü günü gözləyən, burada olan, burada olmayan Allah Mehdi kişiyə də deyim ki, bayaq qeyd etmişəm, Bəsirət anaya da, nənə, baba və nənəyə Allah rəhmət eləsin. Onların qoyub getdiyi irsdə böyük bir ailə həyatı, onların oğul qız dünyası yaşayır. Mən ilk öncə əlbəttə Diana xanımın əmilərini istəyirəm işıqlandırım. Əmilərdən Abukar əmini ömürgü yoldaşı Cənnət gəlin bacı ilə birgə təbrik eləyirəm, göz aydınlığı verirəm. Abukar özü üzürlüdür, Cənnət gəlin bacı buradadır. Balalarından Əli də üzürlüdür, Nərmin buradadır, alqışlayıram. Həmzət də üzürlü səbəbə görə iştirak eləmir. Rusiyadadırlar, təbrik eləyiblər. Qızı Aygülü Elvinlə bahəm alqışlayıram. Evlad toyu görməyi arzulayıram. Və Cənnət bacının adından Maçanov Məhəmməd qardaş başda olmaqla ailənin yaxınları iştirak eləyirlər. Birgə dəvət eləyirəm. Eyni zamanda əmilərdən Qurban əmiyə, demək Möminət gəlin bacı ilə birgə göz aydınlığı verirəm. Qurban da üzürlü səbəbə görə məclisdə iştirak eləmir. Oğlu Hacı Muradın şərəfinə qeyd eləyirəm. Naidanı sahiblə birgə təbrik eləyirəm. Qız evladı Yasəmənin həyatı uğurlu olsun deyirəm. Yenə əmilərdən Telman, haradasan yaxına gəl qardaş. Telman ağır əməliyyatdan çıxıb, demək Allah ona vəsiqə verib, bundan sonraki ömrünü sağ-salamat yaşasın. Allah peşmançılığı verməsin. Qızı Dinara Bakıdan məclisimizi demək qiymətləndirib təbrikə gəlib, Tural üçün olsun deyirəm. Həmçinin Elçin, ömürgü yoldaşı Solmaz, oğlu Mehdi, Şamil, ailə üzürlüdür, Rusiyadadırlar. Hədiyyələrini göndəriblər, təşəkkür eləyirəm. Demək, eyni zamanda mən Solmaz gəlin bacının adından, qardaşı, Hacı qardaşı, bacılarından Cəmiləni, Xalidəni alqışlayıram, yaxına dəvət eləyirəm. Elxan Səbinə xanımla birgə, oğlu Əjdər də başda olmaqla ailə üzürlüdür, Rusiyadadırlar. Onlar da təbrik eləyiblər, hədiyyələrini göndəriblər, təşəkkür eləyirəm. Gəldik, çatdıq Musa qardaş ki, Musa əmigilə. Musanı da mən ömürgü yoldaşı Hava bacı ilə birgə təbrik eləyirəm. Yetirmələrindən Səidi, Səlimi, Öməri alqışlayıram. Həmçinin Musanın qardaşlarından Şaban, Rafiq, bacılarından Nəzakət, Sevili ailəvi təbrik eləyirəm. Və Havva gəlin bacının atası Məhəmməd qardaşı, Pitimatı ailəvi təbrik edərək yaxına dəvət eləyirəm. Eldar da üzürlüdür, əmi Rusiyadadır. O da hədiyyəsini göndərib, təbrik eləyib, göz aydınlığı verib. Təşəkkür edirəm. Mesut əmi də ailəvi üzürlüdür. Təbrik eləyiblər, xoşbəxtlik arzulayıblar. İndi Telman, Allah sənə həyat verib. O keçirdiyin ağrı acı arxada qaldı. Qoy qarşıdan gələn günlər bugün qardaş ailəsində ilk sevinç, ilk evlad şirinliyi görürsənsə, Allah sənin qızın Dinaraya da, oğlun Turala da bu sevinci qismət eləsin. Və bütün əmlərin, qardaşlarının hamısının adından Davenus sənə yazılıb. Buyur. Sağ olun, sağ olun Fərhad müəllim, çox sağ olun. Mən qardaş balama Allah uzun ömür, can sağlığı, xoşbəxtlik arzulayıram. Ən gözəl həyatda nə nemət varsa Allah onlara yetirsin. Allah canı sağ olasın. Sadaq xeyşigi, aqlı ama çoxigi qalmazı ini beygi beşedriqigi. Təbrik eləyirəm kuzen, xoşbəxt ol, oğullu qızlı ol inşallah, heç vaxt peşman olma. Çox sağ olun. Mən xahiş edirəm, burada adlar çəkmişəm. Maçanov Məhəmməd qardaş, onun ailəsi. Eyni zamanda Solmaz gəlin bacının demək qardaşı Hacı, bacıları Cəmilə Xalidə. Həmçinin Havva gəlin bacının atası Məhəmməd kişi, anası Pidimat və Musanın qardaşları. Xahiş edirəm, buyurun yaxınlaşın, vaxt ayrılıb, adınız burada işıqlanır, bu gözəlliyi birgə yaşayın. Buyurun. Sonra normal muzika başım. Herkes bir yana, sense bir yana. Herkes bir yana, sense bir yana. Benim hayatım leyli, aleyli leyli leyli. Sallı çöllere leyli. Sensiz hayatım olar benim nefesem. Aleyli leyli leyli, sallı çöllere leyli. Aleyli leyli leyli, sallı çöllere leyli. Aleyli leyli leyli, sensiz nefesim olar benim nefesem. Aleyli leyli leyli, sallı çöllere leyli. بقيسا بدون الكراسة كده دخل الزازة وخرب بلاياتك وصار مشيدة بقيسا بدون الكراسة كده دخل الزازة. وباباي وباباي ديداني بيكيچو اوه وباباي وباباي بيسوني راعيچو اوه وباباي وباباي قرعتنا قرنتي اوه وباباي وباباي حكمة تمسوني دنتي. Təşəkkür eləyirəm. Burada 8 əmi ailəsi adı çəkildi. Cənnət gəlin bacı. Kimlər ki çıxmadı, günahkar özləridir. Mən ad çəkmişəm. Bəli, məclis davam edir. Deyir, əzinəm bacıdır. Deməyin siz acıdır. Doğrudan yaxşı bacı, qardaşın baş tacıdır. Əlbəttə, qardaşın varlığını, qeyrətini, kişiliyini bacı öz ailəsində cahana bəxş etdiyi balalarının nümunəvi, demək, oğul qız zirvəsinə ucaltmaqla yaşadırsa, bu qardaş xoşbəxtdir. Bu baxımdan mən Elşadın bacılarını, Diana xanımın isə bibilərini təbrik edirəm. İlk öncə Məryəm bibiyə göz aydınlığı verirəm. Ömürgün yoldaşı olmuş Şaban qardaşa ilahidən rəhmət diləyirəm. Allah qəni-qəni rəhmət eləsin, qəbri nurla dolsun. Onların, yəni Məryəm bacının, bibinin evladlarından Rasimi mən Aytənlə, Samigülü Fəridlə, Samirəni Paşa ilə, Səbirəni Musa qardaşla birgə təbrik eləyirəm, göz aydınlığı verirəm, nəvə nəticə toyu görməyi arzulayıram. İndi ola bilər, bəli, Şaban kişi Allah rəhmət eləsin. Qardaşı Muhuma başda olmaqla rəhmətliyin yadigarları kimlər iştirak eləyir? Buyurun. Zərnişan bibi. Hanı Zərnişan? Mən Zərnişan bibini də ömürgün yoldaşı mənim adı ortağım Fərhadla birgə təbrik eləyirəm. Göz aydınlığı verirəm. Yetirmələrindən deyirəm, Məhəmməd üçün Allah bu uğuru, bu sevinci nəsib eləsin. Eyni zamanda demək, Əsiyyət, mən bibi qızını Şamillə birgə, Aynurəni Şahidlə bahəm təbrik eləyirəm. Deyirəm, Gülnar üçün də Allah bu uğuru, bu sevinci nəsib eləsin. Və Fərhadın adından bütövlükdə Hüseynovlar ailəsini kimlər iştirak eləyir? Oğullu, qızlı, yeznəli, gəlinli yaxına dəvət edirəm sizlərin təbrikindən sonra. Məryəm, buyur. Eləsin. Allah xoşbəxt eləsinlər. Xoşbəxt olsunlar, oğullu qızlı olsunlar, qoşa qalsınlar. Ay yaşa, sənin də səsin tez açılsın. Xoşbəxt olsunlar. Anam mənim. Getdik. İki bibi, iki bibi ailəsi, oğullu, qızlı, yeznəli, gəlinli ailənin yaxınları ilə buyurun. Bu yaxın günlərdə Saratov şəhərindən doğma elə obaya Qabaqçölə təşrif buyuran rəhmətlik Şaban kişinin qardaşı Muhuma qardaş. Xahiş edirəm yaxına gələsən. Muhuma, məclis sizi gözləyir. Xahiş edirəm buyurun, vaxtı qiymətləndirin. Bugünkü gündə əlbəttə bir qohum kimi, bir ailənin yaxını kimi istəyirlər sizi eşidələr. sizin təbriklərinizə qoşulma, bu toyun təbriklərinə qoşulasınız. Buyurun. Muhuma qardaş. Xoşbəxt oluşuna avaz başban şavuqi şibcide arzu ermişmişin hayatı yava muradı şey. Sağ olun. Sağ ol, çox sağ olun. Rəqs etmirsiniz, ixtiyar sahibi sizsiz. Ailə sizin varlığınızı bir qohum kimi qiymətləndirir və ona görə də sizi yaxına dəvət etdi. Və bugün bu toylu büsatlı gündə mən növbəti ünvanda bu ailədə demək Fəridə gəlin bacının yeganə dayısı olub Natiq, istəyirəm onun adını çəkim. Qardaşı üzr istəyirəm, bəy kimin? Diana xanımın dayısı. Demək Natiqi ömürgü yoldaşı İlhamə xanımla birgə qızı Lalə də daxil olmaqla təbrik eləyirəm. Onlara göz aydınlığı verirəm, can sağlığı, uzun ömür arzulayıram. Lakin Natiq dayı ailəvi Rusiyada olduğu üçün hədiyyəsini göndərib üzürlü səbəbə görə məclisdə iştirak edə bilmir. Bacısına göz aydınlığı verib, bacı qızıya xoşbəxtlik, uğurlu gələcək arzulayıb. Təşəkkür eləyirik. Və eyni zamanda mən istəyirəm, bu belə bir məqamda, bugünkü gündə Bərdəni doğuma Qabaqçöldə, rayonumuzun mərkəzi demək, Grand Palace'da yaşadan, demək, bizim Gülüş xala ömürgün yoldaşı Qurban qardaşla birgə iştirak eləyir. Mən yaxına dəvət eləyirəm. Deyir, çox böyük arzudur, çox böyük dilək, oğul qız böyüdüb toyunu görmək. Bu şadlıq olsun hamıya qismət. Hörmətli Gülüş xala, sizin subaylarınızdan da toy büsat görək. Buyurun. Gülüş xala. Hə, ömürgün yoldaşı hanı Qurban? Bir neçə gündür məclisdədir, yəni ailədədir. Toy düyünü qiymətləndirib. Allah ömür versin. Qardaş, Bərdə buradan soyuq deyil axır. Aran Qarabağdır bu. Sən pencək zat geyib nədir? Hücuma hazırlaşırsan. Xoş gördük, axşamın xeyir. Xoş gəlmişsiniz Balakənə, Azərbaycanın qədim paytaxtı Bərdə şəhərindən. Qədəmləriniz mübarək olsun. Sizə də ailə həyatında subaylarınızdan bax belə uğur, sevinc arzulayıram. Siz yoxsa Gülüş xanım? Elşad, təbrik eləm. Bir yaxın gəl. Baldı, sən də yaxın gəl də, nə olar? Biz Bərdədən gəlsək də biz də sizə qonaq gəlmişik. Allah xoşbəxt eləsin, yarayanlardan olsun. Gün o gün olsun, gələn bu vaxtı ən sevinçli gününüz olsun. Allah sizi mehriban eləsin, Allah bu cavanlara dəyməsin, qohumluğunuzu daim eləsin. Mənim arzum budur. O bir uşaqlarını da Allah xoşbəxt eləsin. Nə arzularınız var, Allah Teala hasil eləsin. Çox sağ olun. Xoşbəxt olsunlar, ən gözəl gün, ən sevinçli gün Diana Gil üçün olsun. Təbrik edirəm bacı, bugün səni. Balanın ən gözəl günüdür, xoşbəxt olsun. Dayısı Natiq də yoxdur burada, olmamağına görə də ürəyi buradadır. Bugünkü gündə, yəni o da bizlə bərabərdir. Görüntüdə, yəni bir-iki kəlmə sözü olsa da demək istəyir. Xoşbəxt olun. Təbrik edirəm, gördüm, təbrik edirəm. Can sağlığı, ömür uzunluğu, xoşbəxt olun, gözəllik. Natiq, təbrik eləyirik. Göz aydınlığı veririk. Can sağlığı, uzun ömür arzulayırıq. Harda da olsanız Allah canınızı sağ eləsin. Bacınız da bugün ilk nüvar dərir. Allah balasını xoşbəxt eləsin. Allah sənin də subaylarına qismət eləsin. Təşəkkür. Sağ ol. Qardaşlar aid bir mahnı istəyirlər. Hə? Təşəkkür eləyirəm, Allah razı olsun. Həmişə Bərdədən Balakən rayonuna atdığınız addımlar belə toylu büsatlı, şən, şux günlərə nəsib olsun. Qoy elimiz, obamız 44 günlük demək müharibədən sonra necə ki torpaqlarına qayıtdı. Xalqımız əzəməti ilə Allah şəhidlərimizə qəni-qəni rəhmət eləsin. Qazilərimizə Allah can sağlığı versin. Biz o şəhid analarının əlindən öpürük, qarşılarında baş əyirik. Sizin də demək doğma, deyim ki Gülüş xala, Qabaqçölə gəlişiniz həmişə uğura, sevincə nəsib olsun. Qoy, günah günah olsun sizin ailə həyatınız, bax belə subaylardan uğur görsün. Təşəkkür eləyirəm. Deyir şairin xəyalı gəzdi aranı, dolandı başında dağın boranı, qışın buz qatığı, yayın ayranı, payızın qaymağı yadıma düşdü. Deyir daha yadına nə düşüb, deyir qulaq as. Bugün toylu bisatlı bir gündür. Vaxt olub Fəridə gəlin bacıya ana qayğısı, ana nəvazişi göstərən demək Mələkə xala mənim yadıma düşüb. İstəyirəm Mələkə xalanın şərəfinə qeyd eləyim. Onun ailə həyatında Tünzaləni Qeysər qardaşla alqışlayım. Ayşəyə qızı Melisa ilə birgə göz aydınlığı verim ki, Bakıdan təşrif buyurub, toyu qiymətləndirib təbrikə gəliblər. Dilşad xala üzürlüdür, Ukraynadadır. Ancaq mən arzulayıram ki, Ukraynanın başının üzərinə alan odlu alovlu müharibə tezliklə başa çatıb, qoy müharibə əzabı görən xalqlar azadlıq əldə eləyib müstəqil həyata qədəm qoysunlar. Demək, özü Ukraynada da olsa hədiyyəsini göndərib, təbrik eləyib, göz aydınlığı verib, təşəkkür eləyirəm. Həmçinin istəyirəm ki, Rizvan dayı da Fatma xanımla birgə kənarda qalmasın, oğlu Bayramla birgə. Fərman dayını Dilbər xanımla alqışlayıram. Oğlu Rəvan, demək, bizim daxil işçilərin, yəni polis işçisidir. Yeganə xanımla ailə qurub Allah xoşbəxt eləsin, oğullu uşaqlı olsunlar. Buyurun, yaxına gəlin. Eyni zamanda mən yenə bugünkü gündə Qurban dayını Məryəm xanımla bahəm alqışlayıram. Yetirmələrindən Elşəni, Elsanə xanımla Gülnazı alqışlayıram. Bakıdan təşrif buyurublar. Qədəmləri mübarək olsun. Allah ömür versin. Həmişə dayı, xala, qohumluğa müraciət elənə bax belə bir günlərə nəsib olasınız. Buyur. Allah xoşbəxt eləsin qızım. Allah xoşbəxt eləsin, Diana. Sana uzun ömür, can sağlığı arzulayıram. Həyatda oğullu, uşaqlı olasınız. Çox sağ olun. Mən burada adlar çəkdim. Buyur. Allah xoşbəxt eləsin, qoşa qarsınlar. Elşad dayı, Fərdə bacı, sizi təbrik edirəm. Həmişə Diananı xoşbəxt görəsiniz. Eşqaf olsun. Hay maşallah. Hə, mən burada xeyli adlar çəkmişəm, xahiş edirəm. Allah xoşbəxt eləsin, təbrik edirik. Uzun ömür, can sağlığı arzulayırıq. Xoşbəxt olsunlar. Ömürlərin axırına kimi bir yerdə olsun, Allah qoysun inşallah. Hə, buyur desin. Allah xoşbəxt eləsin. Ürəyin istəyən kimi olsun. Çox sağ olun. Hər birinizə göz aydınlığı verirəm, can sağlığı arzulayıram və elan etdiyim, demək, burada adlar çəkdim mən. Mələkə xala hanım. Ha, təbrik elədiniz də. Yanıq kərəmi gəlsin. Buyurun.